Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Səbail rayonunda bıçaqlanma hadisəsi baş verib. Milli Azapaya istinadən bildirir ki, hadisə Molokan bağı ərazisində baş verib. 2002-ci il təvəllüdlü Cavadov Ülvi Cavidoğlu Park ərazisində dava zamanı bıçaqlanıb. Yaralı ağır vəziyyətdə bir sağlık kliniki tibbi mərkəzə yerləşdirilib.